İşə götürənlərlə məşğulluq mərkəzləri arasında əlaqələrin gücləndirilməsi vacibdir. Dövlət və özəl qurumlar tərəfindən həmin müəssisələrdə çalışan işçi heyəti haqqında hesabatlar məşğulluq mərkəzlərinə vaxtında təqdim edilməlidir. Bununla yanaşı, işə götürənlər işçilərin tərkibinə əsasən kvota yerlərinin tətbiqi qaydalarına düzgün əməl olunmasına diqqət yetirməlidir. Bu fikirlər Kürdəmirdə sosial məsuliyyətin bölgüsü çərçivəsində həyata keçirilən tədbirlər mövzusunda təşkil olunan dəyirmi masada səsləndirilib. Tədbirdə 20-dən çox təşkilat, idarə və müəssisə rəhbəri iştirak edib. Dəyirmi masanın keçirilməsinin əsas məqsədi məşğulluq mərkəzinə müraciət edən, iş axtaran və işsiz vətəndaşların sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə aparılan bir tədbirdir. Məşğulluq xidmətinə müraciət edən və yaxud müəssisəyə müraciət edən işlə əlaqədar hər bir şəxsə məsul şəxs kimi lazımı diqqət göstərilməli, onların işlə təmin olunmasına köməklik göstərilməlidir.